Tamam. Bildiğiniz kimi artık Mart'ın 1'i, yəni bazar günü 9-cu siniflərin buraxılış imtahanının birinci mərhələsidir. Buna görə sizlər üçün 10 sualdan ibarət, yəni birinci mərhələyə uyğun olaraq suallar hazırladım. Buyurun işləyin. İnşallah sabah bu sualların izahını paylaşacağım. Birinci sual çox hədli vuruqlara ayrılmasına aiddir. İkinci sual funksiyalar bölməsinə aiddir. Üçüncü sual poliqrama aiddir. Dördüncü sual bərabərçilər mövzuna aiddir. Beşinci sual oxşarlıq mövzusuna aiddir. 6-cı sual trapeziyan sahəsinin, yəni fiqurların sahəsi mövzusuna aiddir. 7-ci sual bir məçhullu məsələlər mövzusuna aiddir. Və yekunda 8, 9, 10-cu suallar isə situasiyadır. Buyurun işləyin, inşallah sabah izahını paylaşacağım. Sağ olun.